Gecələr uyğunun miqdarını azaltmaq insan həyatına mənfi təsir göstərə bilər və bədbəxtlik hisslərinə səbəb ola bilər. Unikal xəbər verir ki, bu barədə Şərqi İngiltərə Universitetinin tədqiqatçıları araşdırma aparıb. Britaniya alimlərinin yeni elmi işi yuxunun insan həyatına təsiri ilə bağlı əvvəlki araşdırmaların nəticələrinə əsaslanır. Ümumilikdə tədqiqatlarda 7-79 yaş arası 5000-dən çox insan iştirak edib. Nəticələr göstərib ki, insan adi vaxtdan az yatırsa, onun müsbət düşünmə qabiliyyəti azalır. Bir saatlıq yuxudan məhrum olmaq bədbəxtlik hisslərini tətikləyə bilər. Adi yuxu müddətinin 3-4 saat azalması, əhval-ruhiyyənin kəskin şəkildə pisləşməsi və həyatdan məmnunluğun azalması ilə əlaqələndirilib. Bundan əlavə çox az yatan insanlarda narahatlıq və depressiya əlamətləri də yaranır. Həmçin, tədqiqatçılar aşkar ediblər ki, çoxlu sayda gecə oyanması ümumi yuxu olmaması ilə müqayisədə bədbəxtlik hisslərinin əhəmiyyətli dərəcədə artırmır.